Hürmətli nazir, hürmətli vilayət müəllim. Bir hadisə ilə bağlı istəyirəm sizə məlumat verəm. Ümid edirəm ki, lazımlı qaydada da qanuna uyğun reaksiya verərsiniz. 2012-ci ildə Cəhri kənd sakinləri, Babəkirovun Cəhri kəndindən, bu Naxçıvandan kənarda yaşayan cəhrilər 2012-ci ildə yığışdıq. 500-də qədər adam, 500-də məkədə çox. Minimum 100 manat olmaqla, maksimum 39 min pul qoyan da var dediyinə görə, 10 min, 2 min, 3 min, 5 min və qədər pul yığıldı. Yığılan pulun məbləğini biz bugünə də bilmirik, çünki həmin pulu yığan adam Səxavət Məmmədov adlı bir zəhirlidir. Mən onu da deyim ki, bugünə qədər deməli bu Səxavət Məmmədov yığılan pulun məbləği ilə bağlı nə qədər pul yığılıbdır, cəhri cəmaatından bizə məlumat verməyib. Ama biz belə qərar gəldik ki, torpaq alınsın, Naxçıvandan kənarda yaşayan cəhrilərin qəbirsandıq ehtiyaclarını təmirləmək üçün. Baxsaqlar yığışdılar o vaxtı pulu toplamaq, torpağı tapmaq, nə bilim, o tapılan torpağı abadlaşdırmaq, divarlamaq. Sonradan da əgər alqı-satqı məsələsi qayda düşəndə də ki, cəmaat etibarnamə versin, geçsin, alqı-satqı müqaviləsi həyata keçirsin. Bu məqsədlə bu adama tapşırıq verildi. Bir müddətdən sonra bu dedi ki, Səxavət Məmmədov dedi ki, bəs torpaq tapılıb, Məmmətli bələdiyyəsinin ərazisində, Məmmətli bələdiyyəsindən güya gedib 75 min manata torpaq alıbdır və qəbirsandıq üstündə istifadə oluna bilər. Hörmətli vilayət müəllim, mən bir şey bilmək istəyirəm. Sizin saha müvəkkilləriniz ümumiyyət Azərbaycan qanunlarını bilirlər, yoxsa yox? Sizin yerdə polisləriniz nə ilə məşğuldurlar? Bu baş verən hadisələrə torpaq qanunvericiliyidir, adi qəbirsandıq qaydalarının pozulmasına kim nəzarət eləməlidir yerlərdə? Əgər polis bunu eləməyəcəksə. Bu bilavasitə polisin vəzifəsidir. Görün nə baş verir. Deməli, 2012-ci ildə məbləği bizə hələ də məlum olmayan dediyim kimi pul yığılır. Səxavət Məmmədov cəmaatımıza məlumat verir ki, 75 min pul ödəyibdir, torpaq alıbdır. Artıq ora qəbir meyit basdırmaq olar, qəbir sandıq kimi istifadə eləmək olar. 2016-cı ilə qədər cəmaat inanmadı, gözlədi. Bu adamları hamını inandırır ki, yox, hər şey qaydasındadır, sənətlər normaldır. Ora qəbir sandıq statusu alıb artıq basdıra bilərsiniz. 2016-cı ildən başlayaraq orada cəhrilər dəfn mərasimini həyata keçirdilər. Bugünə qədər, vilayət müəllim, 55-ə qədər səhv eləmirəmsə, 55 və 56 orada meyit basdırılıb. Sonradan 2-3 il keçəndən sonra aydın oldu ki, bu torpaq Səxavət Məmmədovun şəxsi mülkiyyətinə keçirdi. Deməli, adamların etimadından, bizim onların hörmətimizdən, inamımızdan sui-istifadə edib, gedib torpağı keçirib adını. Eləyib özünün şəxsi mülkiyyəti. 2,5 hektar kət təsərrüfatı təyinatlı torpağı. Cəmaatı da alladı, burada qəbir meyit bastırır. 2020-ci ildən, 19-cu ildən başlayaraq, kət cəmaatı buna təşkil edir ki, qaytar cəmaatın torpağını özünə. Bir neçə dəfə belə təşkilər olubdur. Səxavət Məmmədov hər dəfə müxtəlif bəhanələrlə torpaq adından çıxartmaqdan çəkinib. Torpağa qaytarmayıb cəmaatı. Və nəhayət bu ilin may ayında konkret olaraq Səxavət Məmmədov torpağı öz adından çıxartmaqdan imtina eləyib və bundan da suqut olunub ki, adam dələduzluq əməlini törədibdir, cinayət törədibdir. İnsanların eytimadından istifadə edərək cəmaatın torpağını keçirib öz ayağına, öz adına oradan istifadə edib pul qazanır. Burada necə qazanır? Qəbir qazmaqdan nə bilim, artıq pul alır, orada hansı işdə görüb pul alır, ay-bay cəmaatdan pul yığır, orada qəbirstanlara baxmaq üçün, eynəmək üçün və bugünə qədər də 2012-ci ildə toplanan 100 minlə, 200 minə qədər olan pulun məbləğindən heç əzi xəbəri yoxdur. Bu adam sözün əsl mənasında dələduzluq cinayət törədibdir. Mən sizə bir nazir kimi müraciət edirəm. Xahiş edirəm ki, qanunların yerlərdən normal icrasına nəzarət eləyəsiz, göstəriş verəsiz. Mən sizin diqqətinizə İnzibati Xətalar Məcəlləsinin 516-cı maddəsinin 3-cü bəndini istəyirəm, təqdim edəyəm. Hörmətli nazir, bu maddədə yazılır ki, Azərbaycan dövlətinin qəbul etdiyi, parlamentin qəbul etdiyi bu məcəllədə yazılır ki, 516-1.3-cü maddə. Dəfnə icazə verilməyən ərazilərdə dəfnlərin həyata keçirilməsinə görə
500 manatdan 1000 manata dək vətəndaş cərimələnir. Mən şəxsən özüm, yəni qohumlarımı orada dəfn eləmişəm o torpaqda. Hörmətli vilayət Eyvazov. Səxavət Məmmədov əgər bizi aldatmasaydı, inandırmasaydı ki, orada hər şey qaydasındadır, orada artıq qəbirsandıq kimi istifadə eləmək olar, mən dünyasında orada meyit bastırmazdım. İndi aydın oldu ki, bu ilin mayında sən demə bu adam hamını aldadıbdır, yalandan ora-bura məktub yazıb cavab alıb və axırıncı cavabı da Ekologiya və Təbii Sərvətlər Nazirliyindən alıbdır. Nazirlik ona məktubda yazıbdır ki, bu torpağın təyinatını dəyişdirdikdən sonra qəbirstanda kimi istifadə edə bilərsiniz. Adam hətta bu məktubu belə cəhri cəmatına güya orada rəsmi icazə kimi təqdim edir, izah edir, məktubdə yazıla ki, təyinatı dəyişdirəndən sonra istifadə edə bilərsiniz. Bu dəfinləri oraya da keçirirlər. İndi aydın olub ki, o torpağın təyinatı kət təsərrüfatı təyinatlıdır. Torpaq xüsusi mülkiyyətdədir. İndi bizim cəmaatın orada çox böyük problemi yaranıb. Mən sizdən bir nazir kimi xahiş edirəm, bir vətəndaş kimi xahiş edirəm sizdən ki, göstəriş verəsiniz Abşeron Polis İdarəsinə, saha müvəkkilinə. Bir soruşun saha müvəkkilinizdən ki, 2016-cı ildə burada dəfn prosesi gedir. Sən gedib bir maraqlanmışsan, soruşmuşsanmı ki, ay cəmaat, sizin sənədləriniz qaydasındadırmı? Bu torpaq kət təsərrüfatı təyinat torpaqdır. Siz bura niyə meyit bastırırsınız? Siz kimsiniz? Bəlkə siz cinayətkarları burada bastırırsınız. Bəlkə kimisi öldürüb burada gizlədirsiniz. Axı dövlət belə idarə oluna bilməz. Ya bu inzibati xətalar məcəlləsindən, hörmətli nazir, məsələ qaldırın, danışın prezidentinə, o 516-1.3-cü maddən çıxardın. Deyin ki, biz bunu icra edə bilmirik. Biz nəzarət edə bilmirik kim adı nə bastırır. Biz cərimə edə bilmirik insanları. Ya da zəhmət çəkin. Saha müvəkkilinizə, yerli polis orqanlarınıza göstəriş verin ki, bu məsələyə ciddi rəyət eləsinlər, nəzarət eləsinlər. Əks təqdirdə bu gedişlə indidən mən deyirəm, bir nazir kimi biləsiniz. Cəhri cəmaatın arasında o torpağa görə qan düşə bilər. Bunu mən deyirəm, bütün hüquq mühafizələr qonları eşitsin. Mən özüm şəxsən həm baş prokurora, Şamran Əliyevə, həm sizin şəxsən adınıza Vilayət Eyvazov. Həm sizin rayon polis idarəsində, həm Abşeron polis prokurorluğuna ərizə yazmışam. Eyni zamanda buradan mən müraciət edirəm Kət Təsərrüfatı Naziri, Məzud Məmmədova. Hörmətli nazir, sizin vəzifələrinizdən biri torpaqların istifadəsinə, təyinatı üzrə istifadəsinə nəzarət eləməkdir. Bugün Ali Məhkəmənin sədri işləyən İnam Kərimov həmin dövrdə nazir idi. Əgər Ali Məhkəmənədə Kət Təsərrüfatı naziri olduğu vaxtda işlətdiyi kimi, idarə etdiyi kimi idarə edəcəksə, evi yıxıldı Ali Məhkəmənində. Deməli, İnam Kərimov nazir olduğu vaxtda, İnam Kərimov nazir olduğu vaxtda, dostlar, Kət Təsərrüfatı torpaqda biz qəbir meyit bastırırıq. Adam vəzifəsini icra eləyib, gəlib məsələ qaldırmış ki, qədər saxla görmək, sən niyə bu torpaqda meyit bastırırsan buğda əmək əvəzinə? Ölkədə tərəbəylikdir. Mən bir daha hürmətli Baxışlar Nazirinə müraciət edirəm, çünki bu məsələlərin qarşılanma tədbir görmək vəzifəsi və imkanına malik olan vəzifəli şəxs sizsiz, hürmətli nazir. Mən sizdən çox xahiş edirəm. Bu məsələni şəxsən nəzarətinizə alın. Çünki kənd cəmaatın arasında yaranan iki vəziyyət, dediyim mənsə, qana aparır. Əgər siz bu yolla cəmaatı bir-birinə vurmaq, onların başını qatmaq, nə bilim, bir-biri ilə döyüşdürüb, nəsə qazanmaq niyyətiniz var, o başqa məsələ. Yox, əgər siz doğrudan nazir kimi qanunlara hörmət edirsinizsə, mən sizdən xahiş edirəm. Zəhmət çəkin, qanunu orada nəzarət edin, qanunun icrasına nəzarət edin. Kət təsərrüfatı təyinat torpağın təyinatı dəyişdirilmədən orada meyit bastırmaq olmaz. Əslən vətənlər, dəyərli dostlar, mən həm də hörmətli Vilayət Eyvazovun bilməsi üçün qəbirstanlıqdan bağlı əvvəl demişdim, yenə də fayda görürəm təkrarlamaqda, istəyirəm nazir də bilsin. 2018-ci ildə Nazirlər deməli, Kabineti Komitəsi 522 sayılı bir qərar qəbul edib.
Qərarın adı belədir. Qəbristanlıqların salınması və idarə olunması qaydalar haqqında. Hörmətli Nazir Vilayət Eyvazov, o qaydalarda müəyyənləşdirilibdir ki, Azərbaycanda qəbristanlıq salmaq və idarə eləmək yalnız və yalnız bələdiyyələrin hüququdur və vəzifəsidir. İndi mən sizdən soruşuram, siz bir nazir kimi hara baxırsınız niyə qədər ki, bir vətəndaş şəxsi mülkiyyətində meyit bastırır? Sizin yerli polis əməkdaşlarınız, saha müvəkkiliniz, Abşeron rayon prokurorluğu, Abşeron icra hakimiyyəti, Abşeron rayon polis idarəsi hara baxır ki, şəxsi adam gəlir torpağında meyit bastırır, özü 55 meyit. Ucuna da siz demişsiniz, cavabala, gəl görün bura, sənin sənətlərin qaydasında olmuyor, sən bunu eləyirsən. Mən sizdən çox xahiş edirəm, sizə yazılan ərizə diqqətlə baxasınız, qanun tədbirlə görəsiniz. Eyni zamanda da Kənd Təsərrüfatı Naziri Məşhur Məmmədovdan xahiş və tələb edirəm, vəzifənizi icra edin. Torpaqlardan təyinatı üzrə istifadənin üzərindən nəzarət sizin Kənd Təsərrüfatı Nazirliyi haqqında prezidentin təsdiqlədiyi əsasnamədə göstərilən ən vacib vəzifələrinizdən biridir. Dünyada quraqlıqdır, iqlim dəyişikliyi var, su çatışmamazlığı var, səhraya dönür ölkələr, əkin yeri, Kənd Təsərrüfatı təyinat torpaqlar günü gündən azalır sürətlə. Belə bir söhbət bizim kəndin qəbristanından getmir. Kim harda işləyir, ev tikir. Kim harda nə istəyir, ödə eləyir. Ya siz qəsdən milləti belə qanunsuzluğa belə itəliyirsiniz, şərait yaradırsınız ki, istədiyiniz adamdan rüşvət alasınız istədiyiniz vaxt. Ya da siz yerinizdə deyilsiniz bir nazir kimi. Dağışda naziri yerində olsaydı, bu qədər açıq qanun pozulmasına yol vermək mümkün deyildi. 55 lirə meyit bastırırsan 2016-cı ildən bugünə qədər. Bir adam gəlib səndən soruşmur ki, sən bu torpağın təyinatı axı Kənd Təsərrüfatı təyinatıdır. Ya sizin əməkdaşların savadı yoxdur, ya da rüşvətə görə göz yumurlar. İndi nə baş verərsən vətənlər? Demək, Kənd Təsərrüfatı qalxıb ayağa, bu dələduzluq eləyən Səxavət Məmmədovdan tələb edirlər ki, sən torpağı dala qaytar. Səmatın torpağını qaytar. Necə qaytar? Canbaxtı təmsil edən bələdiyyədir. Apa ver bələdiyyə. Deyə vermirəm. Adam dirəşib insanların torpağını, kəndin torpağını özlərin cəmata qaytarmaq istəmir. Ki, mən deyim, müradiyyət eləmişəm Nazirlər Kabinetinə. Orada mənə status verəcəklər, qəbristanlıq statusu. Buradan da mən Nazirlər Kabinetin rəhbərliyinə müraciət eləyirəm. Dostlar, hörmətli məmurlar, ya özünüzün qəbul etdiyiniz qanunlara, qaydalara əməl edin, ya da bir dəfəli cəmata bildirin ki, Nazirlər Kabineti adlı bu təşkilat yersizdir, bu xalqa lazım deyil. Hər kəs ağlına gələni, ağızına gələni elə bilməz. Sizin qəbul etdiyiniz qəbristanlıqların salınması və idarə olunması haqqında qaydalarda şəxs adamların qəbristanlıq salmaq hüquqları yoxdur, nəzərdə tutulmuyor. Hətta bu nəzərdə tutulmuş olsa bilə bundan sonra da, qardaş, mən pul qoyub aldığım 500-dən çox adam 15 mini cəhəri kəndi üçün, Güşənəba kəndi var, bizim ikinci bir kənd var orada. Bunların gələcək nəsilləri üçün alınan qəbristanlıq torpağını biz şəxs adamın adında olmasını istəmirik. Siz Nazirlər Kabinetinin rəhbərliyi bunu hansı haqqına elə bilərsiniz ki, sənədə almışsınız, bu adam da nə istəndə edir, cəmatə alladır ki, bəs mən məşğulam da, ustaz çalıram mən. Necə alırsan? Deyim, mən müradiyyət eləmişəm, Nazirlər Kabineti nazir idarə veribdir, nə bilim, üstündə araşdırırlar. Olar gözlər körsüz, görmürsünüz ki, bu şəxsi mülkiyyətdə olan torbaqdır. Şəxsi mülkiyyətdə olan torbağı siz necə verə bilərsiniz bunu? Ona görə də mən, dostlar, buradan bir daha xahiş edirəm, müradiyyət edirəm Vilayət Eyvazova, Dağışda nazirinə. Bir nazir kimi əvvəl öz vəzifəsini yerinə yetirsin, ikinci də göstəriş versin yerlərdə polis orqanına, öz polis əməkdaşlarına ki, gedib Məmmətli kənd bələdiyyəsinin ərazisində Cəhri qəbristanlığı adı altında orada fəaliyyət göstərən o adamın kimliyini araşdırsınlar ki, Səxavət Məmmədov kimdir, bu torpağı hardan alıb, necə alıb, kim pulunu alıbdır və nəyə görə o torpağın təyinatını dəyişdirmədən orada meyit bastırır.